Xeyir, bugün mən sizə Zeybək qızı əsərinin izahını verəcəyəm. İlk olaraq bunun janr xüsusiyyətlərinə baxanda deməliyik ki, bu əsərimiz epik növdə qələmə alınıbdır və janr olaraq isə buna deyəcəyik hekayə janrı. Mövzu olaraq 1-ci Dünya müharibəsində məğlub olan türklərin milli azadlıq uğrunda mübarizəsindən bəhs olunurdu. İdeya isə dərə düşən vətəni qorumaq idi. Azadlığa nail olmaq üçün hər kəs mübarizə aparmalıdır. Kişilərlə bərabər, hətta burada biz görürük ki, qadınlar da mübarizə aparırdı. Və biz burada türklərin qəhrəmanlığını görürdük. Və əsərin ən böyük problemlərindən biri də vətən torpağına yad elli basqını, torpaqların işğalı idi. İngilislər, fransızlar tərəfindən işğal olunması idi. Deməli, burada qarşılaşdırılan konflikt nə idi? Türk torpaqlarını işğal edən əcnəbilərin azadlığa nail olmağa çalışan türklər bir-biri ilə qarşılaşdırılmış və konflikt yaradılmışdır. Gəlin indi isə biz əsərə keçək. Bir də onu qeyd edim ki, bu əsərimiz 1927-ci ildə qələmə alınmışdır və hekayə janrı olduğu üçün də həcmcə kiçikdir. Bir hadisənin təsvirindən danışır. Süjetini biz burada ancaq bir xətli görə bilərik. Obrazların sayı isə çox azdır. Lövhəni silim. Mitət Əfəndi sabah erkən Dərülfünuna gəldikdə oranın ingilislərin Hind əskərləri tərəfindən tutulduğunu gördü. Deməli, Mitət Əfəndi birinci gəlir universitetinə, görür ki, orada vəziyyət heç yaxşı deyil. İngilislərin Hind əskərləri tərəfindən burada tutuldu. Qapıda duruxdu, fikirləşdi, ağır bir həyəcan içində geri döndü. Deməli, Darülfünumuza da əl uzatdılar deyə öz-özünə düşündü. Aylardan bəri əcnəbi işğalından təhqir olunmuş şərəfi bir daha da əzildi. Deməli, bu müharibələr aylardan bəridir davam edirdi və ona ən çox təsir edən isə Dərülfünuna əl uzatmaqları idi. Mitət Əfəndi Bayezid meydanı ilə gedərkən Türkiyənin keçirdiyi macəranın təhlili ilə məşğul idi. Deməli, Bayezid meydanı ilə başlayır getməyə və o öz ağlında Türkiyənin keçirdiklərini beynində təhlil edir. Müharibə qayıb olmuş, məmləkət bilfil ingilislər, fransızlar, italyanlar, yunanlar tərəfindən parçalanmış, İzmir və civarı yıxılmış, türk qanı ilə boyanmışdır. İstanbul işğal altındadır və məmləkətin bütün münəvvər və alimləri Malta cəzirəsinə sürülmüşdür. Biz bu hissədən isə öyrənirik ki, alimlərin, ümumiyyətlə ziyalıların başına da bəlalar gətirilmiş və onları sürgün eləmişdilər. Deməli, bütün münəvvər və alimləri hara sürgün eləmişdilər? Oranın adı varmı? Bəli, var. Malta cəzirəsinə sürgün eləmişdilər və beləliklə məmləkətləri kim tərəfindən tutulmuşdu? İngilislər, fransızlar, italyanlar, yunanlar tərəfindən parçalanmış, hara yıxılmışdı? İzmir və civarı yıxılmış, türk qanı ilə boyanmış, hara işğal altındaydı? İstanbul. Mitət Əfəndi durdu, ayaqlarında bir zəiflik gəlmiş və yeriyə bilmirdi. Qəmli gözləri ilə ətrafa baxdı. Hər tərəf İngilis polisinə və əcnəbi əskərinə rast gəldi. Deməli, o artıq özünü pis hiss edirdi, ayaqlarında bir zəiflik hiss edirdi, sanki yeriyə bilmirdi, gözləri də yaşarmışdı. Hər tərəfdə İngilis polisinə, əcnəbi əskərlərə rast gəlirdi. Bütün türkləri ac və səfil, sönük, çöhrəli gördü. Bu fəci mənzərədən acı bir həqarət duydu. Bu işlər düzələrmi deyə içində bir şübhə doğdu. Bədbin bir halda yoluna davam etdi. Divan yolundan Sirkəciyə indi. Yeni caminin yanında Qalata körpüsünə çıxdı. Sağ tərəfdən körpünün sürahisinə söykənib qaldı. Deməli, o Sirkəciyə gedir, oradan Qalata körpüsünə, Qalata körpüsündə biraz da qalır. Yazın gözəl günlərindən biri idi. Fəsil olaraq yaz fəsli idi. Biz bunu müəllifin dilindən öyrənirik. Günəşin yıldızlı şüası boğaza dirilib bir süs vermişdi. Mavi dalğaların içində cilevlənirdi. Əzəmətli dolama bağça sarayı sönmüş, bir qürur ilə önündəki Yunan zirehlisinə tamaşa etməkdə idi. Bəyoğlu başdan başa Yunan əcnəbi bayraqları ilə donanmışdı. Deməli, biz burada Bəyoğlunun isə Yunan bayraqları ilə bəzəndiyini görürük. Mitət Əfəndi gözlərini yumdu, başını çevirdi. Deməli, biz burada görürük ki,
Beyoğlu Yunan bayraqları ilə bəzənmişdi. Daha sonra birinci o hara enir? Sirkəciyə enir. Sirkəcidən sonra gəlir Qalata körpüsünə. Orada biraz durur. Yazın gözəl günləri olduğunu görürük. Günəşin yıldız şüası boğaza dilifirib bir süs vermişdi. Əzəmətli dolama bağçaya gəlir. Daha sonra burada dolama bağça sarayı sönmüş bir qürur ilə önündəki Yunan zirehlisinə tamaşa edirdi. Yəni qarşısında isə Yunanlar vardı. Beyoğlu başdan başa isə Yunan əcnəbi bayraqları ilə dolanmışdı. Mithat Əfəndinin gözlərini yumdu, başını çevirdi. Beyoğlu'nda isə Yunanın bayraqları vardı. Qarşıdakı Üsküdar xaraba bir qəbirstanlığı bənzədirdi. Üsküdar qəbirstanlığı bənzədirdi. Arxa tərəfdən çıxan tüstü göyləri bürümüş, İngilislər meşələri millətçilərə məskən olmasın deyə yandırmışlar. Biz bunu aldanmış Şavaşibdə də rast gəlirdik ki, orada zaman Osmanlılara məskən olmasın deyə hər şeyi dağıtmışdı. Burada da İngilislər meşələri millətçilərə gəlib gizlənməsinlər, məskən olmasın deyə ümumiyyətlə yandırmışdılar. Deməli biz buradakı kodları belə yadda saxlayaq ki, məsələn Beyoğlu deyir Yunan əcnəbi bayraqları ilə dolmuşdu. Buradakı Y-dan yadda saxlayın ki, Yunan bayraqları. Üsküdar isə dar ağacından yadda saxlayın ki, dar ağacında asılırdı qəbirstanlıq. İngilislər isə yandırmışdılar meşələri. Sağ tərəf mənzərəsi daha acı idi. Gözəl Gülxana bağçası viranəyə dönmüşdü. Çiçəklər depo olmuş, ağaclar sınmış, güllər solmuş, bağçada daş kömür təpələnmiş, tel atılmışdı. Mithat Əfəndi iztirab içində geri çəkildi. Rəngi üzündən götürüldü. Bir də əsəbi halda qırmızı fəsini gözlərinə yetirdi. Laybalı bir vəziyyətdə İstanbula döndü. Deməli o bu qədər hər şey gördükdən sonra İstanbula yenidən qayıdır. Çiçəklər depo olmuşdu. Ağaclar sınması, təbiət hadisələrinə ziyan dəymişdi. Güllər solmuş, bağçada daş kömür təpələnmiş, tel atılmışdı. Buranı da öyrəndik. Mithat Əfəndi evə dönmək istəmirdi. Zaten evləri bütün əşyaları ilə Fransız zabitləri tərəfindən zəbt olunmuşdu. Çünki Mithat Əfəndicin evlərini tutan Fransız zabitləri idi və 10 başdan ibarət bir ailə İstanbulun uzaq bir cüşəsinə kiçik bir yerə sığınmışdı. Deməli Mithat Əfəndicin İstanbulda olmasının səbəbi Fransızlar tərəfindən evlərinin tutulması idi və bunlar 10 başdan ibarət ailə idi. Odur ki, Bayezid meydanına gəldikdən təkrar duruqdu. Fikirləşdi. Bir saatlığa da olsa zülmkar əcnəbilərinin xali bir cüşəyə çəkilmək ehtiyacı duyurdu. Deyir, yəni mən bu əcnəbilərdən sakit bir cüşəyə çəkilməliyəm. Mithat Əfəndi şair idi. Onun üçün hürriyyət və gözəllik hər şeydən yüksək idi. Düşündü, bu iki neməti yalnız Süleymaniyə camisində tapacağına qane oldu. Bu dəfə onu camiyə cəlb edən sənət eşqi və zövq duyğusu idi. Süleymaniyanın sakin cüşəsi, əzəməti, mənzərəsi, xariqə təşkil edən sənəti onun təhəmmül etdiyi bütün həqarəti unutturacaq idi. Deməli, biz görürük ki, Mithat Əfəndi birinci Darülfünə gedirdi, universitetə. Amma görür ki, ora tutulur. Deyir ki, deməli, burada əl uzatdılar. Başlayır beynində təhlil eləməyə, Sirkəciyə gedir, Qalata körpüsünə. Beyoğlu'nda Yunan əcnəbilərinin bayraqları ilə bəzənmişdi, Üsküdar qəbirstanlığa bənzəyirdi. İngilislər də meşələri yandırmışdılar, təbiətə ziyan vardı. Daha sonra burada həmçinin alimlərin Malta cəzirəsinə sürgün olunması haqqında da fikir vardı. Sadəcə o bir anlıq da olsa sakit bir cüşəyə çəkilmək istəyir. Onun üçün də Süleymaniyə camisinə gedir və orada istədiyini tapacağına inanırdı. Sönük və xərabə küçələri keçdi, yanıq yerlərini adladı, caminin sakin dairəsinə daxil oldu. Qapıda çəkmələrinin üstündən məskəydi. Xalıların üzləri ilə yavaş-yavaş uzaq xanaların birinə yanaşdı, oturdu. Camidə kimsə yox idi. Dərin bir sükun hökm fərma idi. O sükunu qəndillərə qonmuş göyərçinlər arabir pozurdu. Deməli orada Mithat Əfəndidən başqa göyərçinlər də var idi. Göyərçinlər həmin sükutu pozurdu öz səsləri ilə, amma insan olaraq isə heç kim yox idi. Caminin quruluşu, cizgiləri, incəliyi, boyalarının uyğunluğu Mithat Əfəndini məşğul etməyə başladı. Yarım saat əvvəl gördüyü çirkin mənzərə tamamilə yadından çıxdı. Sənət zövqü onun ruhunun bir böyüklük doğurdu. Ona anlaşılmaz bir mətanət gəldi. Deməli burada əcnəbilər camiyə heç nə eləməmişdilər.
Çünki Mithət Əfəndi həmin caminin gözəlliyinə bir növ əzəmətinə, şanına heyranlıq duyurdu. Camidə Süleyman Qanuninin dövrünün şan və əzəməti yaşayırdı. Bu əzəmət Mithət Əfəndinin ruhunu bəsləmədə idi. Süleyman Qanuni hökmdarından danışır, bir dəfə də tuhaf bir neşə içində donub qaldı. Zövq ateşi ilə dolmuş gözləri mehriban ətrafında gəzdirdi. Bir an cami qaraldı, mehrabın ətrafına boz bir pəlmə bürüdü. Deməli, o gözlərini mehrabın ətrafına gəzdirəndə caminin qaralan gördü və sonradan orada bir işıq parladı. Göz qamaşdıracaq bir şüa içində Zeybək qızı gəldi. Qarayağız parlaq gözlü, məsum baxışlı bu qız bir şeylər söyləyirdi. Həyəcan içində çırpınırdı. Zeybək qızının nə isə demək istəməsi, həyəcan içində çırpınmasını görür. Mithət Əfəndiyə bayğınlıq gəldi, özünü itirdi. Bir də ayılanda cami əzəməti dəbdəbəsinin yerində durmuşdu. Sükun haman sükun idi. Yalnız bu sükunun özünə məxsus bir nəğməsi, əsrarəngiz bir tərənnümü vardı. Mithət Əfəndi bunu duydu və şair ruhuna bir ilham gəldi. Bir də Zeybək qızını xatırladı. Zehnində onun məsum baxışını ehya etdi. Sonra bir həyəcan duydu. Məsum baxışlı qızı təkrar görmək üçün mehrabın ətrafına göz gəzdirəndə bir nəticə hasil olmadı. Saatlarca oturdu, nəhayət qalxdı. Camini tərk etdi. Sakin küçələr ona geniş görünürdü. Əsr şəhər hür və məsrur idi. Deməli, o deyir, camidə yenə də təkrar göz gəzdirir, oturur ki, onu görsün, saatlarca oturur və sonradan camini tərk edir. Deyir ki, küçələr sakit idi və ona geniş görünürdü. Yəni, camidən əvvəlki fikri, camidən sonraki Mithət Əfəndi dəyişir. Şəhər hür və məsrur idi. Ruhunda elə bir əzəmət vardı ki, hər şeyi qırar, yıxar, hər şeyə qələbə çalardı. Mithət Əfəndi evə döndü. Anası mətbəxdə məşğul idi. Çağırır, dərdini anlatdı. Gedirəm dedi. Nərəyə oğlum? Anadoluya. Babandan sordunmu? Dərülfünün. Babamdan sormadım, sormaya da gəlməz. Dərülfünüm də əsirdir. Biz də zaten əsir əsarətdə elm təhsil etmək qabilmi? Hür Anadolu hər şeydən yüksək, Zeybəklər silaha sarılıb. Deməli, anasına deyir ki, mən gedirəm, atamdan icazə almaq da lazım deyil. Mithət Əfəndi həyəcanlandı, pancuru açdı, xəlic və mərmərə göründü. Füsunkar bir gözəllik ruhunu oxşayırdı. Bir dəqiqə keçmədi, incə minarələr sarılmış sərvərlərin arasında bir duman göründü. Yaldızlandı və məsum baxışlı Zeybək qızı bütün gözəlliyi ilə zühur etdi. Deməli, Zeybək qızını artıq burada ikinci dəfədə görür. Mithət Əfəndi bühuş olaraq kanibenin üzərinə sərildi. Anası iztirab üzərinə aldı. Bir dəqiqədə bütün ailə üzvləri ətrafını bürüdü. Mithət Əfəndini ayıltdılar. Dili söz tutar tutmaz dedi. Bu əsir şəhəri tərk etməsəm, rahatlıq tapa bilməyəcəm. Anadolu məni çağırır. Mithət Əfəndinin atası isə Münir bəy idi. Bab ali məmurlarından idi. Məslək, əqidəcə tam mənası ilə əski bir Osmanlı idi. Deməli, onun atası əski bir Osmanlı idi. Milli hərəkatı təcəddüdə inanmırdı. Onun üçün Zatişahın iradəsi hər şeydən yüksək idi. Anadoluda günü-gündən qüvvət kəsb edən milli hərəkat Münirbəyincə yalnız bir quldurluq, bir qaçaqçılıqdan ibarət idi. Odur ki, oğlunun fikrini anladıqda hiddətləndi. Deməli, biz burada öyrəndik ki, o Anadolunu xilas etmədən Mithət Əfəndi rahatlıq tapmayacağını deyir. Atası Münirbəy isə ona qarşı dururdular. Fikirləri bir-biri ilə təzad təşkil edirdi. Deməli, Münirbəy isə əski bir Osmanlı idi. Onun üçün bunların hər biri sadəcə quldurluqdan ibarət idi. Oğlum, dəlirdinmi dedi. Yarın kurşuna düzülmək istəyirsən. Mithət Əfəndi mətanətli bir səslə. Yəni, oğlu üçün bir növ narahat idi. Bizi deyil, bizi kurşuna düzəcəyik onları. Münirbəy biz bütün acıqlandı. Sən uşaqsan, anlamazsan. İngilislərin zirehlilərinə qarşı mı gedəcəyik? Mithət Əfəndi atasının sözünü kəsdi. Əvət, gedəcəm. Allah Allah. Anadolu və şuralar var. Şuraların yardımı ilə istiqaliyyətimizi təmin və ingilisləri məhv edəcək. Yəni, azadlıq istəyirdilər. Allah Allah deyə Münirbəy əlini əlinə vurdu. Hiddətindən uçunmağa başladı. Mithət Əfəndi ayağa qalxdı və sakit bir səslə dedi. Anacığım, bana biraz yemək, bir cüt çamaşır və yarın erkən əsarəti tərk edəcəyim. Yəni, o buraları əsarət adlandırırdı. Deməli, biz onun atasının köhnə düşüncəli biri olduğunu görürük. Anadolu keçər-keçməz Mithət Əfəndi könüllü yazılır.
İzmir cəbhəsinə gedir. Mithət Əfəndinin nəzarətini özünə ilk cəlb edən coşqun bir həyat, qüvvəli bir milli hərəkat oldu. Məmləkətin bütün varlığı toplanıb düşmənə qarşı polad bir sipər təşkil etmişdi. Deməli, düşmənə qarşı polad bir sipər, yəni silahlanmışdılar. Hər kəsdən əvvəl gözə çarpan çalışqan fədakar türk qadınını görürdü. Bunlar çiyinlərində silah daşıyırdılar. Yaralılara baxırdılar. Bunlarla bərabər cüt və xışdan da əl çəkmirdilər. Onlar həm əkin işləri ilə, həm yaralılara baxırdı, həm silah daşıyırdılar. Yəni həm arxa, həm ön cəbhədə aktivlik göstərirdilər. Geyimləri ilə qadın şıqlığını heç də xatırlanmayan bu arvadlar Mithət Əfəndinin bütün rəğbətini qazanmışdı. Qadınlar Türkiyəni qurtaracaqdır deyə onun qüvvətli bir qənaət hasil olmuşdu. Deməli, o qadınları belə gördükdən sonra düşünür ki, qadınlar məhz xilas edəcəklər. Cəbhə sakit idi, hər kəs vəzifə başında hazır durmuşdu. Bir gün bir dəyişiklik oldu. Mithət Əfəndinin alayını biraz şimala köçürdülər və bir zeybək bölüyü ilə yan-yana oldu. Deməli, dəyişiklik olur. Onun alayını biraz da şimala köçürəndə zeybəklə yan-yana gəlir. Sipər həyatı isə əvvəlki kimi yetirənc və sıxıntılı idi. Aylardan bəri davam edən bu həyat yalnız vuruşma dəyişə bilərdi. Deməli, aylardan bəri vuruşma olmurdu. O həyatına biraz ünc qatmaq üçün vuruşu əsas götürürdü. Deməli, biz bilirik ki, o könüllü yazılıb İzmirə getmişdi. Daha sonra onun alayını biraz şimala köçürəndən sonra zeybəklə yan-yana gəlib. Vuruşmalardan nə vaxt başlanacağı sipərdəkilərə də bəlli deyildi. Deməli, sıxıntılı həyatda ara bir təğyir vermək üçün döyüşçülər Yunan qravoluna ova gedirdi. Ov dırnaqarası idi. Bir axşam zeybəklərdən 2 nəfərin kəşfə çıxacağını Mithət Əfəndi duydu. Eşidir ki, zeybəklərdən 2 nəfər kəşfə çıxacaq və Mithət Əfəndi də onlara qoşulub çıxdı. Tel örüklərini keçdilər, yerlərdə sürünə-sürünə düşmən qravoluna yanaşdılar. Təpə arasında saklı bir yerdə tonqal yanırdı. Kənardan bir nəfər yatmışdı. Bir də tüfəngə söykənib mürgü döyürdü. Türklər biraz gözlədilər. Sonra zeybəklərdən biri cəld yürüyüb qılınc zərbəsi ilə mürgü döyən nəfəri yerə sərdi. Deməli, baxın burada mürgü döyən əskəri yerə sərən zeybək olur. Mithət Əfəndi və o biri zeybək ikisi bir yerdə isə yatan əskəri zərərsizləşdirdi. Bir dəqiqə keçmədi, yenə də əvvəlki sükut bərpa oldu. Yunan nəfərlərinin silahlarını toplarkən, deməli bunların silahlarını toplayırdılar. İlk hücum edən zeybəyin üzünə ocaqdan işıq düşdü. Deməli, ilk hücum edən zeybəyin, yəni mürgüləyən əskəri öldürən zeybəyin üzünə işıq düşür. Mithət Əfəndi bu simaya diqqətlə baxdı. Birdən-birə dondu. Əvvəl gözlərinə inanmadı, sonra zeybək qızı deyə içini çəkdi. Soyuq bir titrəyiş vücuduna yayıldı. Mithət Əfəndi o axşam anlaşılmaz bir his içində idi. İndiyə qədər gördükləri ona yuxu kimi gəlirdi. Təkrar Süleymaniyə və Boğaziçi mənzərəsinin xəyalında canlandırırdı. Bu axşam gördüyü ilə müqayisə etdikdə şaşdı. Bir gün atları suvarmağa apararkən bulaq başına qarşı-qarşıya gəldilər. Bu 4-cü qarşı gəlişlərdir. İkisi də hərəkətsiz bir vəziyyətdə qaldı. Zeybək qızının dodaqlarından qeyri-şüuri bir təbəssüm oyandı. Deməli, atları suvarmağa aparanda rastlaşırlar. Fövran bir qayıb oldu. Əvəzindən həyalı bir qızartı yanaqlarını bürüdü. Əvvəlcə Mithət Əfəndini ildırım qüvvəsi ilə qarşılayan uzun kirpikli gözlər indi həyəcan içində yerə baxırdı. Titrək barmaqları atın yanına sarılıb qalmışdı. Mithət Əfəndi özünə güclə malik ola bildi. Söz demək istədi, dodaqları tabe olmadı, sustu. Sonra ruhunda bir rahatlıq duydu. Qəlbində bir yol açıldığını və bu yolla görünməz sirlərin axın-axın gəldiyini hiss etdi. İndi artıq iki ürək bir-biri ilə əsrarəngiz və kimsəyə eşidilməyən bir dildə dərdləşirdi. Gənclərin ikisi də aram tapıb xoş bir sima ilə bir-birinə baxdılar. Bu dəfə dillər mətanətlərini qayıb etmədi. Mithət Əfəndi, mən səni İstanbulda ikən tanıyırdım, dedi. Burada görüşəcəyimizi təsəvvür etmirdim. Mən səni tanıyırdım, deyə zeybək qızı da başını aşağı salladı. Son sözü bir-birlərinə toxunan sinik kasaların sədasını verdi. Deməli, ikisi bir-birini yaxşıca tanıyırmış. Düşmən cəbhəsi yarıldı. İngilis silahı ilə təchiz olmuş 200 minlik bir ordu dağılıb pərəkəndə bir halda geri çəkildi. Artıq ingilislərin geri çəkildiyini görürük. Qırmızı türk bayrağı təkrar İzmir təpələrində
dalğalanmalı da idi. İstanbul başqa bir aləm yaşayırdı. Əcnəbi işğal ordusu çəkilmədən paytaxt bütün idarə və məmurları ilə bərabər Böyük Millət Məclisinə beyət etdi. Deməli, İstanbulda işğalçılar hələ tam çəkilməmişdi, amma buranın insanları Millət Məclisinə gedirdi. Şəhər dəbdəbəli bir türk qiyafəsində idi. Hər yer al bayraqlarla bəzədilmişdi. Ala qapılar qurulmuş, küçələr nümayişçilərlə dolu idi. Bir də Ankara müməssili paşa gəldi deyə səs düşürdü. Minlərcə adam sirkəçiyə töküldü. Küçələr fəslərdən laləzər oldu. Ağ atlı paşa xalqa təzim etmədə idi. Mabeyindəki gənc zabit Mitət Əfəndi və onunla yan-yana gedən milli libaslı Zeybək qızı idi. Arxadan qırmızı bayraqlı nümayişçi gənclər ağır-ağır gəlirdilər. Caddənin iki tərəfində izçilər zəncir tutmuşdu. Deməli, burada izçilər zəncir tutmuşdu. Mitət Əfəndi Zeybək qızı gəlirdi. Arxadan bayraqlar əlində nümayişçi gənclər gəlirdi. Ortanı minlərcə məktəbli qız və oğlanları məşğul etməkdə idi. Bir də yerləri titrədən bir alqış qopdu. Yaşasın Böyük Millət Məclisi, yaşasın Zeybək qızı səsləri yüksəldi. Balkonlardan, pəncərələrdən türk qadınlarına güllər atdılar, ətir tökdülər. Qafilə divanın yolunda dayandı. Paşa Mabeyni ilə bərabər Şərq Məhfəli klubuna endi. Nümayişçilər isə şəhəri dolanmağa başladılar. Axşam şəhər çıraqban oldu. Minlərcə qırmızı fanarlı məktəblilər burada Şərq Məhfəlinin qarşısında toplanırlar. Yaşasın Zeybək qızı deyə alqışlar qopdu. Klubun pəncərəsi açıldı. Zeybək qızının incə çöhrəsi göründü. Dəqiqələrcə alqış davam etdi. Hər tərəfdən Zeybək qızının caddəyə enməsini rica etdilər. Rica edirlər ki, Zeybək qızı caddəyə gəlsin. Bir də Mitət Əfəndi ilə yan-yana qapıya çıxdı. Alqış qopdu, ətraflarında gəncləri bürüyüb onları çiçək yağmuruna tutdular. Önlərində Zeybək qızı olaraq fanar alayı körpüyə indi. Bir də körpünü açılmış gördülər. Nümayişçilər Bəyoğlunun keçməməsi üçün ingilislər körpünü açmış və qarşısına mitralyozlu əsgərlər qoymuşdu. Deməli, nümayişçilər Bəyoğluna keçməməsi üçün ingilislər burada fəsad törədib körpünü açmışdılar, amma əsgərlər də qoymuşdular. Həyəcan artdı, lakin türk səbri, bunlar səbr edirlər, həyəcanı keçdi. Soyuqqanlılıqla cavab verildi. Bir dəqiqə xəlicdəki yüzlərlə qayıqlar gənclərlə doldu. Və beləliklə Avropa imperiyasçilərin çəkdikləri təzyiqi unutmaq üçün İstanbul bir həftə bayram etdi. Bir həftə Türkiyəni xilas edən qadınlığın müməssili deyə Zeybək qızı əllərdə gəzdirildi. Epik növdə hekayə janrında Birinci Dünya müharibəsindən danışırdı. Vətəni qorumaq, azadlığa nail olmaq üçün mübarizə aparmaq, vətən üçün əlindən gələni əsirgəməməli, canından belə keçməyə hazır olmalıdır. Vətən torpağının yadelli basqını, konflikti idi, milli azadlıq mübarizəsinin vacibliyi problem daha doğrusu idi. Türk torpaqları işğal edən əcnəbi azadlığına nail olmağa çalışan türk xalqı arasında mübarizə üzərində qurulmuşdu. 1927-ci ildə yazılıb, kiçikdir, hadisənin təsvirindən ibarətdir, yalnız bir süjet xətti ona görə də yığcamdır, obrazların sayı isə azdır. Əsərdə türk sözlərindən istifadə verilibdir. Hadisələr 20-ci əsrin əvvəllərində 23-cü illər arası Atatürk, daha doğrusu Türk Cümhuriyyəti yaranan ilə həsr olunubdur. Əsər hadisələr İstanbul və Anadoluda baş verir. Əsər Mitət Əfəndinin səhər-səhər Darülfünuna gəlməsi ilə başlayır. Universitet ingilislərin Hind əsgərləri tərəfindən tutulmuşdur. Qadınların azadlıq hərəkatındakı mübarizəsini yüksək dəyərləndirir. Atası Münir bəyin düşüncəsi ilə ziddiyyət idi. Zeybəklər mübarizədə iştirakı qabardılıb. Əsərdə qeyd olunan ölkəni parçalayan qüvvələr ingilislər, İtalyanlar, Yunanlar və fransızlar idi. Mitət Əfəndi vətənpərvər idi, düşüncəlidir, ürəyi təmizdir, kədərli idi əsərin əvvəlində, bədbin ruh vardı. Daha sonra o mübariz ruhlu bir gənc idi. Süleymaniyə məscidinə getməsində Mitət Əfəndinin niyyətini ibadət etmək üçün deyil, hürriyyət və gözəllik tapmaq idi. Bu iki neməti isə orada tapacaqdı. Ölkənin düşdüyü çətin vəziyyət Mitət Əfəndinin düşüncəsi ilə çatdırılır. Vətənin halına acıyırdı. Süleymaniyə camisində və evlərdə 2 dəfə huşunu itirir.
Hər iki dəfə huşunu itirməmişdən öncə Zeybək qızını görürdü. İlk dəfə görəndə huşunu itirsə də, ayıldıqda qızı yenidən görmək istəyir. Mithət Əfəndi məsciddə dua edərkən Zeybək qızını yenə görür. Zeybək qızının xalqı üçün apardığı mübarizəni dəyərləndirir. Zeybək qızını canlı olaraq ilk dəfə Yunan qravonunda ova gedərkən görür. İkinci dəfə canlı atları suvarmağa aparanda görürdü. Qadın fədakarlığı, çalışqanlığı Mithət Əfəndini heyran edirdi. Zeybək qızı əzmkardır, vətəni üçün çalışır və qorxmazdı. Onun üçün zahiri görkəmcə gözəl olduğu düşünülür. Fədakarlığına heyrandır. Mithət Əfəndi onu əvvəlcə gördüyünü deyir. Yəni Mithət Əfəndi onu, o isə Mithət Əfəndini ilk yaxınlaşıb mürgüləyən Yunanı öldürən Zeybək qızı olur. Türkiyəni xilas edən, qadınlığı müəssisəli deyə təmsil edənin kimi Zeybək qızı əllərdə gəzdirilirdi. Mithət Əfəndinin atası Münir bəy Babi ali məmurlardan idi. Məslək və əqidəcə tam mənası ilə əski bir Osmanlı idi. Zati Şahanənin iradəsi hər şeydən yüksək idi. Mithət Əfəndinin atası milli hərəkata inanmırdı. Günü-gündən Anadoludakı milli hərəkatı quldurluq adlandırırdı. Oğlunun fikrini anladıqda əsəbləşir. Əsərin ekspozisiyası Türkiyənin keçirdiyi macəranın təhlili, Mithət Əfəndinin şahidi olduğu mənzərə, caminin qaraldıqdan sonra işıqlanaraq göz qamaşdıracaq şüa içində parlayacaq görünən Zeybək qızının qayıb olması. Mithət Əfəndinin hürriyyəti hər şeydən yüksək tutaraq verdiyi qəti qərar. Düşmənə qarşı Polad bir sipər, Yunan qravonunda ov, Mithət Əfəndi Zeybək qızının görüşü. Alqış səsləri qopur Türkiyənin xilaskarı olaraq qadınlıq mücəssəmi Zeybək qızı. Bu qədər yoldaşlar, sağ olun, salamat.